Bugünkü verilişi Paxlava Xaus şirkətinin sponsorluğundan çəkirik. Buradan Paxlava Xaus şirkətinə onu da bəyənmək, sağ olun, təşəkkür edirik. Salam əziz dostlar. Sizi yeni bir poeziya verilişində xoş gördük. Xatırladım ki, bugünkü poeziya verilişini Moskvada fəaliyyət göstərən Paxlava Xaus şirkətinin sponsorluğundan çəkirik. Buradan Paxlava Xaus şirkətinə və Zaur müəllimə təşəkkür edirəm. Bugün studiyamızın qonağı Azərbaycan Yazıçılar Birliyinin üzvü, gənc şair, Moskvada yaşayan həmyerlimiz İntiqam Kazımdır. İntiqam müəllim, xoş gəlibsiz. Xoş gəldik. Çox sağ olun ki, bizim bugün verilişimizdə iştirak edirsiniz. Xahiş edirəm, özünüz haqqında bizi izləyənlərə məlumat verəsiniz. Buyurun. Rəşim əmi, ilk öncə sizi və izləyiciləri salamlayıram. Mən dəvət etdiyiniz üçün sizə təşəkkürümü bildirirəm. Sizin YouTube Prizma TV kanalınız xeyirli olsun. Dövlətimiz və millətimiz üçün uğurlu olsun inşallah. İnşallah. Şeirdən başlamaq istəyirəm. İnşallah arda gələcək. İnşallah. Fərəhin olar. Saadət axtarır insan kənarda. Dönüb bircə dəfə özünə baxmır. Dincliyə can atır qışda, baharda. Keymiş qoluna dizinə baxmır. Donmuş enerjidir itən günlərin. O bozu şaxtanı ərik canında sənin saadətin öz alın tərin göz açıb görərsən durub yanında. Qəfil gəlməsindən salma hayarı, zorlular yürüb əlindən alar. Ömrə gətirdiyin saadət, saray, ömürlük sevincin fərəhin olar. Ümumiyyətlə, orta məktəb minnətdarım, Allah razı olsun. Ümumiyyətlə, orta məktəb illərindən şeylər yazıram. 2003-cü ildən dərc olunuram. Şeirlərim Azərbaycan Yazıçılar Birliyinin bir çox jurnal, qazet və almanaqlarında dərc olunubdur. Şeirlərimi ümumiyyətlə heca vəzində yazıram şeirlərimi. Yəni klasik ənənəvi üslubla. Bir də sərbəst vəzində yazdığım şeirlər vardı. Nəsr janrında yazıram eyni zamanda. Demək, çoxlu esselərim vardı. Ümumiyyətlə, poeziya mənim üçün ağrıların məhsuludur. Yəni, ağrıların sözə çevrilən şəkildir mənim üçün. Düşünürəm ki, hər bir yazıcı şair ümumiyyətlə ağrılarının qədərində yazır. Belə, icazə versəz bir şeirimi də səsləndirərdim. Mənə məndi şeirin adıdır. Bu şeiri demək Moskvada yazmışam. Mənə sən demə, siz də demə. Mənə məndi, özünə sən dediyin kimi. Mən də sənə sən yox, siz yox, mən deyərəm, özümə sən dediyim kimi. Gəl dəyişək özümüzü, mən sən olum, sən də mən. Yazda, yayda dəyişək, bir mən olum, bir də sən. Soyuq dəyərsə sənə, mən ki üşüyərəmsə. Çöp düşərsə gözünə, gözlərim qamışarsa. Qəlbin ağrıyanda da mən də ağrıyarəmsə. Onda nə anlamı var mən ikən sən qalmağın, sən ikən mən qalmağın? Yaxşısı elə mən qal, qoy mən də sənli qalım. Çox gözəl şeirdir İntiqam müəllim. Həqiqətən də biz müraciət edəndə bir-birimizə sən desək, mən desək, sən desək bu şəkildə müraciət daha səmimidir. Rəhmətlik Bəxtiyar Vahabzadənin də bu məzmunda bir şeiri var. Məzmunu təxminən belədir ki, deyir, ilahi, sənə müraciət edəndə mən sən deyirəmsə, bəndələrə nəyə görə siz deməliyik?
Rəhmətli Yunus Əmrənin də mənlə bağlı bir şeiri var. Deyir, bir bən vardır bəndən içəri. O şeiri istəyirəm oxuyam. Bir bən vardır bəndə, sevərim bən səni candan içəri. Yolum vardır bu ərkandan içəri. Şəriət, təriqət yoldur varana, həqiqət meyvəsi andan içəri. Dinin tərk edənin küfürdür işi, ol nə küfürdür imandan içəri. Bəni bəndə demə, bəndə deyiləm, bir bən vardır bəndə, bəndən içəri. Yəni, bu misra həqiqətən çox dərin mənalı, fəlsəfi mənası var. Bəli, deyir ki, bir bən vardır bəndə, yəni mənim daxilimdə bir mən vardır ki, hansı ki məni idarə edir. Ona bu fəlsəfədə nəfs deyirlər. Dində də o var, fəlsəfədə də var ki, yəni o nəfsi tərbiyə eləmək lazımdır. Nəfsin mərtəbələri var, o haqda geniş əsərlər var. Yunanlar ona ego deyir, o eyni məzmundadır. Nəfs, ego eyni şeydir, təxminən o egoizm sözü də oradan törüyübdür. Deyir, bir, məni bəndə demə, bəndə deyilim, bir bən vardır bəndə, bəndən içəri. Məni bəndən alana ərməz əlim, kim qədəm basa sultandan içəri. Süleyman quş dilin bilir dedilər, Süleyman var, Süleymandan içəri. Bir dənə də Yunus Əmrənin bir söz haqqında, şeir haqqında bir istəyirəm bir bəndini oxuyam. Sözü bilən kişinin yüzünü ağ edə bir söz, sözü pişirib deyənin işini sağ edə bir söz. Söz olar kəsər savaşı, söz olar kəstirər başı, söz olar ağılı aşı, bal ilə yağ edər bir söz. Həqiqətən söz çox dərin məna kəsb edir. Söz var deyir kəsər savaşı, söz var kəstirər başı, söz var ağılı aşı, yəni zəhərli aşı, bal ilə yağ edər bir söz. Həqiqətən söz var deyir, insanı dağa qaldırır, söz var insanı dağdan indirir. İstəyirəm bir dənə də müasir dövrümüzün şairlərindən Ramiz Rövşənin bir şeirini oxuyum. Qara paltarlı qadın. Kişilər bir olmur atam balası. Qorxağı var, igidi var. Amma hər kişinin öləndən sonra qəbri üstə ağlayası, bir qara paltarlı gözəl qadına ümidi var. Sən öləndə kim olacaq gözlərini bağlayan? Qardaş mı olacaq, yad mı olacaq? Bu dünyada bəlkə sənə ən çox ağlayan, ən çox ağlatdığın qadın olacaq. Göz yaşları yuduqca baş daşını qəbrində qurcalanıb deyəcəksən. İlahi, illər boyu ağlatdığın bu qadın görən necə saxlayıb bu qədər göz yaşını? Bircə kərə nə saçını oxşamışam, nə gözünü silmişəm. Gözlərimə batır indi saçlarının hər dəni. İllər boyu bu qadına mən axı dərd vermişəm. İndi görən niyə çəkir dərdimi? Bu qadın baş daşımı öpüb sığallamaqdansa, yumruğu ilə döysə, döysə yaxşıdır. Qəbrimin üstündə ağlamaqdansa, məni söysə, söysə yaxşıdır. Yeri, yeri qara paltarlı qadın, kiri, kiri qara paltarlı qadın. Bu qəbir də min qəbirdən biridir. Baş daşımı bəstin, bəsti bastın bağrına, bütün mənə ağlayanlar kiridir. Sən də kiri, qəbrim damır, ağlama. Bu da belə maraqlı şeirdir. Bu, buna oxşar. Bəlkə də məşhur şeirdir. Bəli. Mən də belə bu mövzuda buna oxşar bir şeirim var. Adı belədir ki, qara qız. Ürəyimə dərd salmısan, qara qız. Məni tezcə qocaltmısan, qara qız. Baxışların sanki oddur, alovdur. İstəyirsən, yandır məni, vur, öldür. Gəl bu qəlbi, o bir qəlbə qovuşdur. Təki mənə bir əlac et, qara qız. Bircə anda baxdın mənə, köz oldun. Ürəyimin lap kökündən vuruldum. Bütöv ikən zərrələrə dağıldım. Gəl bu qəlbə bir əlac et, qara qız. Ürəyimə dərd salmısan, qara qız. Məni tezcə qocaltmısan, qara qız. Bu, çoxdan yazmışam bu şeiri. Siz də deyirəm, bir şeirlərinizdən oxuyun. Buyurun.
Əgər inanmasan, şiirin adıdır. Məktubunda deyirsən ki, heç yadına düşürəmmi? İstəyərdim deyəsən ki, heç yadına düşmədiyim an olurmu, gün olurmu? Dilin o soruğuya de, necə qıydı? Könlüm tərs sevginin ətrini duydu. Bilirsən, dönməzəm sədaqətimdə, yəqin məktubun da adı yoxuydu. Ölüncə sadiqəm öz ilqarıma, hər vaxt fikrimdəsən xoş xəyal kimi. Əgər inanmasan etibarıma, dayanma yolunda bir sual kimi. Güzel şiirdir. Çox sağ olun, minnətdaram. Yağışla bağlı da bir şiirim var. Havada yağışlıdır. Yağışlıdır, bəli. Üstə düşəcək. Bir gün yağış yağa, şimşəklər çaxa, girib cütlənəsən çətirin altda. Sonra tufan qopa, küləklər əsə, dura bilməyəsən çətirin altda. Üstümüz çilənə yağan yağışla, onun leysanında hey üzüşəsən. Sonra üşüyəsən, soyğun ola, gəlib qucağımda tez büzüşəsən. Beləcə ətrini içimə çəkib, mən sənin qoxuna xumarlanaydım. Bir anlıq xəyaldan yuxuya gedib, sənin qucağında tumarlanaydım. Bir gün yağış yağa, şimşəklər çaxa, girib cütlənəsən çətirin altda, sonra tufan qopa, küləklər əsə, dura bilməyəsən çətirin altda. Bu yaxınlarda yazdığım şiirlərdən de. Gözəl şiirdir. Çox sağ olun, minnətdaram. Yani, hiss olunur ki, burada Rusiyada, Rusiyada yazılmağı, oradan hiss olunur ki, Rusiyada yağışlar çox yağır, ona görə mənim də buna oxşar bir şiirim var. Ancaq mən bunu çoxdandan yazmışdım. Bir nəfər mənə deyilmişdi ki, bir şair var idi Azərbaycandakı, deyir, şeiri yazıram, ondan sonra çırıq turluyuram müəyyən vaxtdan sonra. Çünki şeir, ümumiyyətlə, bəyəqsiz də qeyd elədiniz ki, insanın bir ruh halından ibarət vəziyyətdə yazılır. Elə bil ki, insan yüklənir. O fizikada belə bir mövzu var ki, insanda o müsbət, mənfi elektrodlar olur, o yüklənmə olur. Onu, məsəl üçün, insan belə deyək də, elektrikləşmə prosesi gedir. O insanın beynində də o yüklənmə ki olur, onu o şeirlə boşaldır. Belə deyək ki, o müəyyən problemləri şeirə danışır. O, bəli, o xalq dilində də o belə bir termin var ki, deyir, bir dərdin olanda get suya danış. Əslində o maraqlı bir mövzudur. O insanın belə deyək də, o elektrik yükünü, o elmi dildə elektrik yükdür. Xalq dilində o dərd deyirlər, dərdini kiməsə deyir, danışanda yüngülləşirsən. Ona oxşar mənim bir şeirim var. Adı belədir ki, şeir bir yağışdır. Şeir bir yağışdır, ondan öncə göy guruldar, şimşək çaxar, dolu dolu bulutlar toqquşar, yağış yağar. Yəni bu dolu dolu bulutlar insanın beynindəki fikirləri mən nəzərdə tutmuşam ki, o fikirlər bir-birinlə toqquşur, ondan sonra yağış yağır, yəni ki, şeir ərsiyə çıxır. Şehir bir yağışdır, ondan öncə göy guruldar, şimşək çaxar, dolu dolu bulutlar toqquşar, yağış yağar. Bəzən hədəfə yağar, susuz torpaq üstünə, susuz çəmən üstünə, bəzənsə geriyə yağar, dərin dərya üstünə. Sizin cırıb atdığınız şehirlər buna bənzər, o hədəfinə dəyməmiş, o bir geriyə dönüş, məşğula doğru getmiş. Hörmətli izləyicilər, bugünlük poeziya verilişimizi yekunlaşdırırıq. İntiqam müəllimə təşəkkür edirəm ki, studiyamızın qonağı oldu. İnşallah bu şəkildə verilişlərimiz davam edəcəkdir. Bizi izləməyə davam edin. Dostlarınızla verilişlərimizi paylaşın. Sizin də maraqlı şeirləriniz varsa göndərin. Sağ olun, gələn görüşlərə dək.